أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. يا واتقوا الله إن الله خبير بما تعملون. ولا تكونوا كالذين نسوا الله فأنساهم أنفسهم أولئك هم الفاسقون. يا واتقوا الله إن الله بما خبير بما تعملون. واتقوا الله إن الله خبير ولا تكونوا كالذين نسوا الله فأنساهم أنفسهم أولئك هم الفاسقون. لا يستوي أصحاب النار وأصحاب الجنة، أصحاب الجنة هم لو أنزلنا هذا القرآن على جبل لرأيته خاشعا متصدعا من خشية الله،
وتلك الأمثال نضربها للناس لعلهم يتفكرون. هو الله الذي لا إله إلا هو عالم الغيب والشهادة هو الرحمن الرحيم. هو الله الذي لا إله إلا هو الملك القدوس السلام المؤمن المهيمن. السلام المؤمن المهيمن العزيز الجبار المتكبر. سبحان الله عما يشركون. سبحان الله عما يشركون. هو الله الخالق البارئ المصور له الأسماء الحسنى. يسبح له ما في السماوات والأرض وهو العزيز الحكيم. يسبح له ما في السماوات والأرض وهو العزيز حكيم. صدق الله العلي العظيم. اللهم Əcib, ərəcəhu şərif. Allah oxunan Qur'an-ı Kərimdən həm bu dünyada, həm ahirətdə bizləri kənar eləməsin inşallah. Allah oxunan Qur'an-ı Kərim xatirinə bu cəmil ölənlərinə qəriqə rəhmət eləsin. Allah bu ölən, bu oxunan Qur'an-ı Kərim xatirinə hər birimizin adın İmam Hüseyn ağanın dəftərində səbt eləsin inşallah. Mən də hər dəfə təkrar eləməyim, eləyə bilsək, mərhəmət eləyin inşallah, bir ağalıq eləyin, böylük eləyin. Nə qədər gələ bilirsinizsə, bizim yerimiz də var burada. Biraz yaxına gəlin, qoy, hər kəs içəri daxil olan, hər kəs ki, indi bəziləri istəyir ki, içərdə olsunlar. İstəyirlər ki, möcüzəni, həm əzadarlığı yaxından izləsinlər. Ona görə biraz yaxın gəlin inşallah. Allah sizi yerin göyün bəlasından qorusun. Yerimizdə var. Allah sizi qorusun inşallah. Bismillahirrahmanirrahim. İnnallaha və mələikətəhu yusalluna alən-nəbi. Ya eyyuhəlləzîne əmənu sallu aleyhi və sallimu teslima. Allahümme salli ala Muhammed.
Peyğəmbər alıb, Peyğəmbərə sələvat seçilir. Allahümme səllə Muhammed və ali Muhammed. Haqqı boynumuzda olan ata-ana, ustad-ı müəllimlər, bivaris, bədvaris olmayaq, ruhları haqqında sələvat seçilir. Allahümme səllə Muhammed. Məriz o mərizələrimiz, dərdi bilinən, bilinməyən xəstələrimizin tezlicə sağalmasından ötürü sələvat seçilir. Allahümme səllə Muhammed, ali Muhammed. İltiması dua edənlər, müşkülləri, hacətləri olanlar, xüsusilə bu gecələrdə dua edərkən, bizi unutma deyənlərin hacətlərinin rəva olmasını sələvatla zikredək. Allahümme səllə Muhammed və ali Muhammed. Məclislərimizin daha da ali keçməsi, daha da nurani, münəvvər olmasından ötürü sələvat zikredək. Allahümme səllə Muhammed, ali Muhammed. Oxunan Qur'anın, edilən duaların, qılınan namazların və qəlbimizin dərinliyində olan hacətlərin rəva olmasına sələvat seçirik. Allahümme səllə Muhammed, ali Muhammed. Sonuncu sələvat zəmanə imami, ağamız İmam-ı Zəman əleyhissəlamın zuhurunun təcilinə, bizlərin xəta nöqsan günahlarımızın bağışlanıb, O Həzrətin zühurunda dəyərli, layiqli iştirakçı olmamızdan və ələl-xüsus O Həzrətin gəlişi ilə haqsızlığın aradan gedib haqqın, ədalətsizliyin aradan gedib ədalətin, zülmün, sitəmin, nifaqın isə yer üzərindən kəsilərək, Sülhün, əmniyyətin yer üzərində bərqərar olmasından ötürü Muhammed və Ali Muhammedə bir ucalı sələvat zikirlər. Allahümme səllə Muhammed, ali Muhammed. Əuzu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim. Rəbb-i şəhli sadri və yəssirli əmri və əhlül abdətən min lisani yəfqəhu qavli. Qalıl-həkim fi muhkəm kitabihil-kərim, əudu billahi minəşşatanilləyinir-rəcim. Yəvmə təşhədu aleyhim əlsinətuhum və əydihim və ərcülühum bimə kənu yəmalun. Sadaqallahu aleyyul. Azim. Allahın salavat salamı olsun siz əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, səsimizi eşidən həm çöldə, məscidin həyətində yoldə olan və bizi izləyən, səsimizi eşidən hər kəsə. Allahdan diləyək, Allah bu matəmi, bu əzadarlığı bizdən Ali dərəcədə qəbul eləsin. Amin. Allah bu təziyyəni ömrümüzün axırıncı İmam Hüseynə yas tutmağımızı, matəmimiz qərar verməsin. Amin. Allah ölərki günədək bu məhəbbəti Hüseyn ibn Əlini bizim dilimizdən, qəlbimizdən almasın. Amin. Biz adətimiz üzrə söhbətə başlamazdan öncə su kənarında susuz şəhid olan, can verən ağamızı, onun balalarını, yar-ı ənsarını, əshabını salamlayıb, sonra söhbətimizə Qur'an ayəsi ilə başlayıb və sonda hər axşam bir şəhidin və ya şəhidənin barəsində danışırıq. Bu gecə də o qundaq körpə Kərbəlanın o dilsiz, ağızsız
susuz, ətşan halda şəhadətə qovuşan Əli Əsqərin, o dilsiz ətşan balanın, 6 aylıq körpənin şəhadətindən inşallah bizlər danışarıq. Sonda əziz qardaşım Hacı Zahir əzizimiz gözəl səsi ilə məclisimizə feyz verər. Amma ondan öncə həm salamlaşaq, bir salam ərz eləyək. Çünki biz bu məclislərlə gəlmişik, əhdimizi təzəliyək, eləyə bilmişik. Bugün Binə qəsəbəsinə, İmam Həsən əleyhissalam adına məhcidə toplaşaq. Bu, onun mənasıdır ki, bugün imkanım olsaydı, qəbrin kənarında olardım. Əlim çatsaydı, həmin vaxtda olsaydım, bugünü sənin yanında olanlardan olardım. Bir sözlə, bir ümmətin, bir qövmin etdiyi işə razı olmaq, elə onlardan olmaq deməkdir. Odur ki, biz gəlmişik bu gecələrdə əhdimizi təzəliyək, bir daha İmam Hüseyn əleyhissalama öz sədaqətimizi göstərək və bildirək. İnşallah bu dörd cümləni birlikdə deyək. Hamımız elə bilirəm ki, əzbərləmişik. Əs-səlamu aləl-Hüseyn, səlam olsun sənə. Ey su kənarında susuz can verən ağa. Əs-səlamu alə Ali ibn al-Hüseyn və alə övlad al-Hüseyn və alə əshab al-Hüseyn. Səlam olsun Əlinin oğlu Hüseynə, səlam olsun Hüseynin balalarına, səlam olsun onun o çətin günü, dar günü yanında olan dostlarına, qardaşlarına. Əs-səlamu alə al-Hüseyn və alə حجهم دون الحسين عليه السلام هيا ليتنا كنا معكم فنفوز فوزا عظيما صلوات شده اللهم صل Bugün Qur'an-ı Kerimdən mübarək Nur surəsinin 24-cü ayəsi ilə Nur elə bizim dilimizdə də işıq, çıraq deməkdir. Qur'an-ı Kerimdə 114 surədən birinin də adı ilə Nur surəsidir. İşıq mənasındadır və Nur surəsinin də Nur ayəsi var, məşhurdur. Nurun alə Nur, işıq üzərindən işıq. Bəli, bu günləri biz elə Əhl-i Beyt əleyhissalamların məclisində, matəmində Qur'an və Əhl-i Beyt Peyğəmbər salavatullahın o son sifarişi idi ki, Həccətül Vidadan qaydanda, Qədirukumdakı buyurdu, qaydandan sonra İnni tarikum fikum əs-səqəleyn, mən sizin aranızda iki ağır əmanət qoyuram. Əl-əvvəl kitabullah əl-Qur'anül-kərim, Vassani itrəti əhlül beyt. İki ağır əmanət. Onlar biri digərindən ayrılmaz ta hövzün kənarında cənnətdə mənə qovşanadək. Onlardan birincisi Allahın səmavi kitabı olan Qur'an-ı Kərimdir. İkincisi mənim itrətim əhlül beyt. Lə yəftəriqan əbəda. Onlar bir-birindən heç vaxt ayrılmazlar. Təkcə Qur'anı götürüb Əhl-i Beyti götürməsən, yenə zəlalətdəsən. Təkcə Əhl-i Beyti götürüb Qur'anı götürməsən, yenə zəlalətdəsən. Bunlar biri digərindən ayrılmazdır. O da ki, Allah ölər ki, günə dək bizi Qur'an və Əhl-i Beyt əleyhimussalamlardan bir göz qırpımı belə ayrı salmasın. Mübarək Nur surəsinin 24-cü ayəsində uca Rəbbimiz buyurur: "Yevmə təşhədu aləyhim əlsinətuhum və əydiyhim və arculuhum bimə kanu yəməlun."
Çox diqqətlə qulaq asaq, mən sizi çox yormayacağam. Amma məqsədimiz hər gecə Qurandan bir ayə mənimsəmək, dərk etmək və o ayənin ətrafında fikirləşərək ruhumuzu, vücudumuzu nura qərq etməkdir. Ayət-i şərifənin qısaca mənası budur ki, qiyamətdən söz açır. Qiyamət çox sözün həqiqi mənasında sirlərin üstün açacaq, yövmə tövlə saralır. İndi bir-birimizdən bəzi şeyləri gizlədirik. Dalda da başqa cür, üzdə başqa cür olursan, amma qiyamət günü sirlər açılacaq, ifşa olacaq. Çalış, haqqınlasın var bu dünyada həll elə, o dünyaya saxlama, çox ağır olacaq. Çünki haqqlə dünyasını deyişən uca Rəbbimiz insan haqqını sahibi keçməyənə dək Allah da keçməz. Düzdür, bizim sonsuz rəhman və rəhim mərhəmət sahibi olan Allahımız var. Amma haqq sahibi haqqın keçəndən sonra Allah bağışlayar. Ona görə ayət-i şərifədə buyurur, qiyamət günü bir gündür ki, yəvmə təşhədu aleyhim əlsinətuhum. Aleyhim burada elm əhli olan tələbə yoldaşlar, ustadlar, müəllim, qardaşlarım var. Onlar bizim orta məktəbdə yəqin ki, burada hamımızın yadındadır. Burada bizim dil ədəbiyyat müəllimlərimiz, əzizlərimiz var. Tanıyıram, məhcidimizə daimi gəlib gedənlərdəndirlər. Bəlkə də tanımadıqlarımızın içərisində də var. Bizim necə o dil ədəbiyyatda morfoloji, sintaksis təhlillər var. Ərəb dilində də bunlar mövcuddur. İlmun nəhv və ilmun sərf, sərf ilmi və nəhv ilmi olaraq bu tədris olunur mədrəsələrdə, elmi hövzələrdə. Deməli, ayət-i şərifədə yəvmə təşhədu aleyhim, bi ileyhim var, bi aleyhim. Yəni, qiyamət günü onların əleyhinə deyərək, yəni bizdə də var lehinə və əleyhinə. Lehinə xeyrinədir, əleyhinə, yəni ziyanına. Qiyamət günü bir gündür ki, onların dilləri, əlləri, ayaqları, onların etdiklərini öz əleyhinə olaraq şəhadət verəcəklər. Yəni ki, qiyamət günü bizim bu dilimiz, necə ki, bu dünyada biz özümüzü müdafiə edirik, bəzən yalanlarımıza don geyindirib haqq qazandırırıq, qarşı tərəfə biraz elmi cəhətdən, nə bilim, biraz məntiqi baxımdan, fəlsəfi baxımdan nələrisə üstələyib, haqq olmayan, haqq kimi əgər ispatlanmışsansa, qiyamət səhnəsi bir səhnədir ki, orada üzrxahlığa belə icazə verilməyəcək. İnsanın dili, əli, ayağı insanın əleyhinə şəhadət verəcək. Mən xatırlayıram, təqribən 96-ın oktyabr ayıya 97-nin əvvəlləri idi mədrəsədə dərs oxuyanda, o zaman 12 yaşım vardı. Mən bu hadisə baş verib təqribən 29 il bundan öncə, bir 30 ilə yaxın tarixdə. Bu ayət-i şərifəni deyəndə bir o zaman 70 il komunizm, elmi ateizm, Allah yoxdur deyə insanlara təbliğ etmişdilər. Bu ayət-i şərifəni deyəndə indi dünyasını dəyişib, Allah xəta nöqsanların bağışlasın, dünyasını dəyişən insanın hətta hədislərdə var, pis də olsa, öləndən sonra daha onun pisliyini danışmıyor. Çünki o ölüb gedib, onsuz da özünü müdafiə edə bilmir. Yəni, artıq keçib deyə, keçmişdə olanları dilə gətirməyə ehtiyac yoxdur. O bəşərdir. İnsanda Allah heç vaxt insanın əvvəlinə görə yox, onun axırına görə qiymətləndirir. Məsələn, mənim ən çox sevdiyim salamlaşarkən, indi düzdür, biraz gənclər arasında belə yoxdur. Burada yaşlılar, atalarım, səsimi eşidən analarım və həm yaşıdımda olanlar xatırlayarlar ki, məsələn, öncə bir 30 il bundan öncə, sabahın xeyr deyəndə deyərdilər, aqibətin xeyr.
Günortun xeyir deyərdilər, aqibətun xeyir. Axşamın xeyir deyərdilər, aqibətun xeyir. Yəni, sabahda da, günortada da, axşamda da cavab aqibətun xeyir. Yəni, mühüm olan aqibətdir. Aqibət də sonluq deməkdir. Əgər birinin əvvəli, məsələn, Allah yolunda olan, amma aqibəti sonda Allah yolundan çıxar, bu xoş olmadı. Amma ola bilər, biri cavan olar, məsələn, başqa yol gedə, amma aqibətdə sonda gələ Allah yoluna. Aqibət mühümdür. Aqibət çox mühümdür. Ona görə o sonluq ki var, çox mühümdür. Mən sonralar eşitdim həmin o təhsil aldığım ilk təhsilimi İmam Məhəmməd Baqir adına Cəlləbad rayonunda təqribən 3 il təhsil almışam. Kəndlərin birində o kəndin ruhanisi ustadım idi, indi sağdır, hal-hazırda yaşayır, bir 70-in üstü yaşı var və o dünyasını dəyişəndə, can üstündə olanda o ustadım deyir ki, çağırmışdılar, getmişdim və orada artıq səhvini başa düşərək, yəni mən bilməmişəm, səhv eləmişəm, tövbə edirəm deyə və s. ifadələr işlədir. Allah heç kimin əvvəlini əziz sonunu da zəlil eləməsin. Mən bunu onun üçün qeyd elədim ki, təqribən 29 il bundan öncə bu ayət-i şərifəni deyəndə o kişi məclisdə həm də həmin kəndin, ta kəndin adını çəkmirəm, burada olan kənd sakinləri var, tanıdığımdan bilirəm. Deməli, həmin kəndin də elə məktəbinin direktoru idi. Salavat seçirdik. Allahümme salli ala Muhammed və ali Muhammed. 652 pidos qapıda dayanıbdır, maşınlarını qoyur. Maşınlar qoy, maşınlara imkan verir ki, mümkünsə onu görsün yolu. Ya Allah, həmin şəxs əgər aramızdadırsa, o həllin tapsın. Salavat seçirdik. Allahümme salli ala Muhammed. Deməli, həmin kəndin məktəbinin də direktoru idi. O qalxdı ayağa, bəzən doğrudan Allah, mən zamanla təcrübə ilə şahid olmuşam ki, bəzən uşağın dili ilə böyüyə Allah böyük dərs verər. Baxırsan, məsələn, 5 yaşında, 6 yaşında bir uşaq bir söz deyir, adamın vücudun lərziyə gətirir. Yəni, deyirsən, uşağa bax, sözün zərfiyyətinə, çəkisinə, ağırlığına bax. Demək, bu dedi ki, bu nə cəfəngiyyatlı danışırsınız? Yəni, təbii ki, Allah qəbul eləmir, Quran qəbul eləmir. Dedi, bu nə cəfəngiyyatlı danışırsınız? Əl də danışar. Ayət-i şərifə mənası nədir? Qiyamət günü bir gündür ki, onların dilləri, əlləri, ayaqları onların əleyhinə şəhadət verəcək, ifadə işlədəcək. Deyil, nə cəfəngiyyat, cəmatı bu nağınla, bu sözlərlə, yalan palanla niyə anladırsınız, beynim yuvursuz, doldurursunuz? Biraz da indi o zaman hələ bir 70-in üstü idi yaşı, uzun yaşı, çox yaşayan idi. Orada çox sadə, mən indi başa düşürəm ki, o mənim əqlimin məhsuludur. Yəni, özüm düşünəm, fikirləşəm, o cavabı ona verəm. Mən indi səmimana itiraf edirəm ki, o yaşda o cavabı o mənlik olmayıb. Yəni, qüdrət-i ilahidən Allah öz kəlamını bəşərə ispatlasın, təsdiqləsin deyə. Dedim, axı, bu çox sadə bir şeydir və cavabı da var. Amma mən bunun cavabını deyərəm bu şərtlə ki, məclisdir, təsəvvür elə say dəqiq yadımdadır. Yəni, bir 11 yaşında, 12 yaşında bir nəfər Allahın əminəm ki, o qüdrəti ilə olan bir işdir. Dedim, çox sadə, mən sual verəcəm, əgər sualıma cavab versin, mən bu suala cavab verəcəm. Bu gülə belə istehsan məsxərə eləyərək, indi 11-12 yaşında uşaq, məsələn, illərlə məktəb direktoru və s. durur, nə deyər axı? Dedim ki, uca Rəbbim mənim dilimi ətdən yaradıb. Sənin də mi dilini? Təbii ki, mən bu gülə gülə dedim, hə, bu da ətdən, burada axı nə var? Dedim, bu var ki,
Bu da ətdir, bizim əlimizdə. Bugün bu ət parçasında danışma iqtidarını buna verən Allah, qiyamət günü elə bu ət parçasına da, buna da. Axı, bununla bunun nə kimi fərqi var? Yəni, Allah mütəal ki, buyurur ki, qiyamət günü onların dilləri, əlləri, ayaqları, bəzən görürsən ki, yəqin ki, şahidi olubsuz. O dil nitq vasitəsidir də bizdə. Bəzən az yaşlı uşaq var, 5 yaşında, 6 yaşında elə səlis danışır ki, heç bəlkə 40 yaşındakı adam o cür danışa bilmir. Amma bu qüdrəti birinə 6 yaşda verir, birinə biraz daha çox yaşda verir. Ona görə bu Allahın qüdrətidir ki, qiyamət günü bizim dilimiz, əlimiz, ayağımız bizim etdiklərimizə şahid olur. Çünki sən daldada gizlində heç kimin görə bilmədiyi və duymadığı bir işi görəndə sənin əlin, ayağın orada olub. Bu ayağınla ora getmirsən, bu əllə o işi görmüsən. Yəni, bizim şahidlərimiz elə bizim yanımızdadır. İmam Əli əleyhissalamın o dahiyanə kəlamlarındandır ki, Həzrət buyurur, qorx o hakimdən ki, o hakim elə şahidin özüdür. Dünya məhkəmələrində, mən demirəm bütün məhkəmələrdə bu saxtakarlıqlar var. Amma bütün o orqanlarda olan özlər də bilir, biz də bilirik. Yəni, hakimin işi müttəhimin haqqında şahidin ifadələrinə görə hökum verməkdir. Amma əgər muzdurlu şahid olarsa, yalancı şahid olarsa, müttəhimin haqqında hakim yanlış qərar qəbul edə bilər. Mən demirəm, ha, bütün elə qərarlar yanlışdır, belə başa düşülməsin. Və bir daha da izah edirəm, yəni hakimin müttəhim haqqında verdiyi hökm, qərar şahidlərin ifadəsindən asılıdır. Əgər muzdurlu, pulla tutulmuş şahiddirsə və ya yalancı şahiddirsə, hadisəni hakim özü müşahidə etməyib deyə şahidlərin ifadəsi nəticəsində çıxarılan, verilən hökm, qərar da yanlış ola bilər. Amma yeganə hakim Allahdır ki, bugünün şahidi sabahın hakimidir. Yəni, həmin hadisələrə şahiddir və hadisələrə şahid bizim elə bədən üzvlərimizdir, orqanlarımızdır, əlimiz, ayağımız, büsbütün. Odur ki, ayət şərifədə buyurur, يَوْمَ تَشْهَدُ عَلَيْهِمْ أَلْسِنَتُهُمْ وَاَيْدِيهِمْ وَاَرْجُلُهُمْ بِمَا كَانُوا يَعْمَلُونَ Qiyamət günü bir gündür ki, onların dilləri, əlləri, ayaqları onların etdiklərinin əleyhinə şəhadət verəcək. Allah bizi o heç kimin köməyə gəlmədiyi, heç kimin heç kimə yardım edə bilmədiyi gündə bizi o dar gündə, çətin gündə çarəsiz, köməksiz qoymasın. Amin. Bəli, möhtərəm müsəlmanlar, əziz möminlər, biz də bura gəlməkdə qiyamət günü mən özümü deyirəm, bu biçarə, aciz, zəlil, günahkar, üzü qarə, əgər əzaba etdiyim əməllərə görə olanda, amma bu əl, ayaq, burada olduğumuza görə bizə şəhadət verəcək. Bizə ki, Allah bu düzdü günahkardır. Düzdü sən baxa-baxa günah edib, amma sənin çox istədiyin Hüseynin məclisinə də gedib. Onun haqqında danışılanda müsibətinə göz yaşı axıdıb. Onun məclisində sinə vurub, nohə deyib, mərsiyə deyib, rövzə oxuyub. Bir sözlə, bu məclis də, mən sözümü yavaş-yavaş buradan bu müqəddimi idi, istədim bu məclislərin qiymətini bilək. Çünki qiyamət günü bu məclislər, bu divar, bu oturduğun yer, gəldiyin qədəm götürüb işindən ki, tələsi biraz çıxıb, dükkanı tez bağlayıb, nə bilim, evindən biraz tələsi ki, çıxmasan, gələsən Hüseyninlə Əlinin məclisində oturasan, inan onların qiymətinin olduğu kimi dil acizdir ifadə etməkdən. İndi bəzən görürsən, qarşıdan İmam Hüseyn əleyhissalamın dünya çapında bənzəri, tayi, misli, bərabəri olmayan
Ərbəyin ziyarəti gəlir. Görürsən o aşığın həsrətini çəkənlər ilə bəziləri ağlaya-ağlaya səs atanlar olur, zəng vuranlar olur, məclisdən sonra yaxınlaşanlar olur. Deyir ki, gedəcək bir maddi heç bir şeyim yoxdur, amma ümidimi də üzməmişəm. Baxın, əgər sən o ümidlə, o həsrətlə yaşayırsansa, artıq o savabı əldə etmişsən. Bir şey yadımızda saxlayaq. İmam Hüseyn əleyhissalamın Ərbəyin ziyarətinin savabını əldə etmək, məhz elə Nəcəf, Kufə, Nəcəfdən, Kufədən Kərbəlaya qədər gedilən məsafə deyil. Əgər elə olduğun yerdə sənin sözün Hüseyn ibn Əlinin sözünü, sənin ruhun, sənin ətrün Hüseyn ibn Əlinin ruhiyyəsində onun ətrini verirsə, elə sən Ərbəyin savabını Hüseynin uğrunda o ziyarəti gedmişin savabın əmd etmə. Mabada Allah bizləri o kəslərdən eləməsin. Yəni, mümkündür biri ruhi baxımdan elə burada olduğu yerdə o savabı əldə eləsin, getməyə-getməyə. Amma ola da bilər biri yolda məsələn elə bir hərəkətlər eləyə, birinin qəlbinə dəyə, elə ona sözü ilə, hərəkəti ilə, birinin haqqına girə, onu incidə, o yolun məsafəni qət eləyə, eləyə mümkündür ki, o orada olu ola o savabı əldə eləyə bilməsin. Ona görə uca Rəbbimizdən bu niyyəti elə, yəni gedmə imkanın, fürsətin olmasa da, amma bu əzimdə ol. Allahdan istə. Bilirsənmi, ən fəlakət halı nədir? Ümumiyyətlə sən məsumun ziyarətini arzulamayasan. Bu fəlakətdir ruhi baxımdan. Yəni, sənin maddi baxımından, fiziki baxımından da o imkanın olmasa, arzunu ki edə bilərsən. Tarixdə var, döyüşlərin birində İmam Əli əleyhissalamın səhabələrindən biri qələbə qazanandan sonra dedi ki, ağacan, qardaşım da çox istəyirdi burada ola, amma ömrü vəfa qılmadı. Həzrət dedi, nigaran olma. Onun o istəyi ilə bizimlə bir olmaq deməkdir. Mühüm daxili iradənin, istəyin onun. Bir nümunə də deyib keçəcəm Əli Əsqər əleyhissalamın bir neçə zikir müsibətinə sözümü qardaşıma verim, çox da sizi yormayın. Bir neçə dəqiqəyə sözümü bitirəcəm. Baxın, mən nədən dedim o ruhi baxımdan uyğunluq daha önəm kəsb edir? Peyğəmbər salavatullahı görənlərin və sağında, onun ətrafında, sağında, solunda olanların bir çoxları ada parmağa ehtiyacı yox, mövzu o mövzudur. Bir çoxları Peyğəmbər salavatullahdan sonra Peyğəmbərə xəyanət elədilər. Verdiyi sözləri tutmadılar, əhdlərə vəfa eləmədilər. Amma eşidibsiz də, Peyğəmbər salavatullah dünyasını dəyişəndə, can üstündə olanda əbasını bir çobana, Uveysi Qərəniyə verməsini istədi. Uveysi Qərəni bir özü idi, bir də mərizdə yaşlı anası var idi. Allah dünyasını dəyişən analarımıza rəhmət eləsin. Qalanlara şərəfli, dəyərli, qiymətli, mənalı ömür nəsib eləsin. Mənim sizdən təvəqqi ricamdır. Nə qədər ata-ana sağdı qədrim bilin. İnanın, bir müddətdən sonra işin yoluna düşər, qayda vaxtın olar, ata-ana üçün darxarsan, xiffət çəkərsən, həsrət çəkərsən, amma olar olmaz. Neymət əlimdə ikən gərək qədrim biləsən. Ata-ana, tabi bir ana ki, behişt onun əyğının altındadır, sən ananın razılığını qazanıb behiştin özünə niyə getmək istəməyəsən axı? Vaxtın azlığıdır, mən bəzi sözlərdən keçirəm. Anasına qulluq eləyərdi. İşi də günəmuz çobançılıq eləmək idi. Gündəlik çobançılıqdan gələn gəlirindən anasının dərmanlarını alardı, ona qulluq eləyərdi, xidmət eləyərdi. Ömründə bir kərə anasından icazə aldı ki,
günortaya qədər gedə, Peyğəmbəri ziyarət eləyə, görüşünə gedə. Deyir, gəlir, çatır, Peyğəmbər səfərdə olur bir tarixdə, döyüşlərdən birində. Günortaya qədər gözləyir, gəlmir orada xidmətçilərə, deyir ki, mən anamdan günortaya qədər icaz almışam. Məndən başqa da anama baxan yoxdur. Anamın xidmətində məndən başqa duran yoxdur. Qayıdır. Peyğəmbərlə ömründə bir kərə olsun belə görüşməyib. Amma Peyğəmbər salavatullah səfərdən qayıdanda ilk sözü bu oldu ki, Ənə əşummu raihətə əxi Uveys. Mən qardaşım Uveysin qoxusun ətrin alıram. Bir-birini görməyiblər. Amma dedi, mən qardaşım Uveysin ətrin alıram. Məhəbbətə bax, eşqə bax, nuraniyyətə bax. Və Peyğəmbər salavatullah dünyasını dəyişəndə, can üstündə olanda vəsiyyət elədi ki, mənim əbamı qardaşım Uveysə verəsiz. Peyğəmbər salavatullahın əbasını Uveysə verdilər. Bu gecə qeyd etdik, o dilsiz ətşan balanın gecəsidir. Allah aramızda körpə balalarını əlindən verən varsa, Allah onlara səbir versin. Xüsusilə məclisimizdə şəhid ataları, şəhid anaları, bacıları, qardaşları, doğmaları var. Allah onlara bu böyük müsibətdə, sınaqda səbir versin inşallah. Doğrudan da Kərbəlanın hansı səhnəsinə baxsa, insanın ürəyini yandırır, insanın qəlbini sızladır. O səhnələrdən bəlkə mən deyərdim, elə ən ağırı Əli Əsqərin hadisəsidir. Bilirsinizmi niyə, əzizlər? Digər şəhidlər özlərini müdafiə edə bilirdi sözlə, əllə. Amma o qundaq balanın özünü müdafiə etmə imkanı yox idi. Nə sözlə, nə əllə. O an idi ki, Nə Qəməri Muniri Bəni Haşim bilirsiniz də, bunlar Aşuranın söhbətləridir. Amma biz bir günə onların hamısı bir gün içərisində çatdırıb deyə bilmirik deyə hər gecə birinin müsibətindən danışırıq. Əli Əsqər əleyhissalam o son şəhidlərdən imamın qardaşları, balaları şəhid olmuşdu. Babil Həvaizdir. Hacətlərimizi nəzərə alaq, iltiması dua edənləri nəzərə alaq. İmam Hüseyn əleyhissalam üçün çox ağır idi. Daha şəhid verəcək, qurban verəcək bir kimsə qalmamışdı. Rubab, analarım gözəl bilər. Övladı rahat eləməyib gözəl bilərlər. Xanım Zeynəb Səlamın Lahəliha deyir ki, gördüm Rubab məni səsləyir. Yaxınlaşdım, çox ədəbli xanım olub, çox. Allah bütün evlərdə xanım rübabın iffətində, ismətində xanımlar nəsib eləsin. Xanım Zeynəb salamullah əleyhanı çağırır, deyir ki, ya Zeynəb, mən Əli Əsqəri aram eləyə bilmirəm, çox çalışdım, sakitləşdirəm, amma nə sütü var, nə sütü var. Bəlkə aparasan, mən özüm utanıram. Çünki imamın özünün də suyu yox. Çünki İmam Hüseyn əleyhissalamda da suyu yox. Dedi, mən utanıram, xəcalət çəkirəm, aparam imama bu körpəni, bu qumdal balanı verəm. Sən apar, mən həya edirəm. Bəlkə atasında sakit qala. İmam Hüseyn əleyhissalam o körpə balanı bağrına basaraq, Çox aram etmək istəyir, amma o dilsiz ətşan balanı sakit edə bilmir. Gəlir o namərdlərin, o məlumların qarşısına. Deyir ki, mən imam bu cür demədi, ətinil ma əskuh, mənə su verin, mən özüm balama su verin. Dedi, alıyın, aparın, mənlə düşmənçiliyiz var, ədavətiz var. Axı bu körpə balanınlə... Mədinədən çıxanda 18 günlük idi. Mədinədən çıxanda 5 ay ərzində gəlib ki, Kərbəlaya yetişmişdi. Dedi, usquhu şərbətən minəlma.
verim özüz aparın su, içirdin, sakit olsun, qayıtsın. Meydana gəlib bütün o körpə balalar, Rüqəyyə, Səkinə, Ümmə Gülsüm, bütün balalar imamın qucağında Əli Əsqəri meydana yola salıblar. Amma o namərdlər, məlumlar su əvəzinə. Gördülər, qoşun bir-birinə deyir, Ömər ibn-i Səd lənətullahı əleyh göstəriş verdi ki, bu bir az da qalsa qoşunda fikir ayrılığı yaranar. Onu nişan al, səsin kəskinən. Bilirsiniz, o üç şöbəli ox Kərbəlada bir Qəmər-i Munir-i Bəni Haşim Həzrəti Əbəlfəzlə vurulub. Bir təsəvvür ilə o cür igid qəhrəmanı at üstdən yıxan o üçpər ox, 6 aylıq qundaq balıya dəysə nə hala, bir səhnəni gözün qabağına gətir. Deyir o məlun hərməli kahili əsədi, dedi mən atanı nişan alım, yəni imamı nişan alım, yoxsa balanı. Dedi sən balanı nişan alı ilə balanı vırmaqla atanı da vırmış olarsan. Mən sizdən soruşuram, ay Hüseyinçilər, ay Hüseynin məclisinə gələnlər, harda görülüb 6 aylıq dilsiz ətşan balanı su istəyə, su əvəzinə qanına bələşir. Deyir o ki, o məlun nişan alır, o boğazından həzrətin qoluna keçir, qan yerə tökülməsin deyə ovcuna yığır və buyurur ilahi rizəm bə qəsaik. Allah, sən şahidsən, dinin yaşasın deyə, sən razı qalasan deyə mən balamı qurban verdim. Son sözlərindir, Əli Əsqəri xeymiyə gətirib, axı anasına necə versin? 6 aylıq körpəni ana verib ki, apar su al, amma su əvəzinə qanına bələşib. İmam üçün çox çətin idi. Deyir İmam Hüseyin əleyhissalam əvasında bağırına basaraq o balanı xeymiyə gətirəndə, gedəndə ağlayırdı, amma qaydanda ki, artıq səsi gəlmirdi, o körpə balalar elə bildilər ki, su veriblər yatıb. Anası Rübab, Zeynəb orada, qardaşım inşallah oxuyar, yeganə şəhid Əli Əsqərdir ki, İmam Hüseyin əleyhissalam sağ ikən onu dəfn edib. Zeynəb səlamullah əleyhə, o qəhrəmanı Kərbəla, deyir, gördüm anamın yadigarı Hüseyin, o xəncəri ilə səhranı qazır. Dedim ki, anamın yadigarı, qardaşım Hüseyin, nə edirsən belə? Dedi, istəyirəm əsqərimi dəfn edəm. Dedi, qardaşım, nə Qəmər-i Munir-i Bəni Haşim, nə Əbəlfəzi, nə oğlu, nə Cəfəri, nə Əkbəri, nə Qasimi, heç birini dəfn eləmədim. Niyə Əli əsqəri dəfn edirsən? Dedi, bacı, son sözümdür. Bacı, o atlar ki görürsən, məni şəhadətə yetirəndən sonra bizim cəsədlərimizin üstündə at çapallar. Əgər o atın ayağı əsqərimin sinəsinə bədəndə dəysə, nə halə qalar?